Analog. O qədər bu sözün vurğusuna ağlım gedir ki, sözü deyəndə mən daha çox vurğuya fikir verirəm. O qədər sözüm ağlım sözün vurğusuna, sözün vurğunun ağlım. Gördün, dönə-dönə tapşırmışam, alınmadı, keç dəfələrliyə. Gördün, yenə alınmadı, bura xeyli qoy. Düzdür, gördün, yenə tapmırsan, bura çox qoy. Gördün, yenə tapmırsan, ixtisasını dəyiş. Bu montaj işi mənim idi də, partlayacağım. Bu sahə sənli